Nəzər salsaq, Azərbaycan xalqının həmişə xaincilərə tuş gəldiyini görərik. Öz qonşularımızla həmişə yaxşı münasibətdə olsaq da onları haqqında bunu deyə bilmərik. 1920-ci ildə qonşu Rusiyanın yaratdığı SSR imperiyası Azərbaycanı da ələ keçirdi. 170 il əsarətdən sonra Azərbaycan azadlığa qovuşmaq üçün minlərlə adam meydana axışdı. Bu adamların azadlığı istəməsi Sovet imperiyasının xoşuna gəlmirdi. Çünki zəngin təbii sərvətlərə malik Azərbaycana kim ələ dəkəcək? Buna görə 1990-cı il yanvarın 19-undan üniversitində keçən gecə Azərbaycan Sovet məşhur 11-ci Qızıl Ordusu Azərbaycan Bakıya daxil oldu və dəhşətli qırğın törətdilər. Qoca, cavan, uşaq, qadın demədilər, hamısını tank altında qoydular. Gülləyə sipər etdilər. Səhər Bakı alqan içində idi. Sinələr güllə-güllə, qan axır, dönür gülə, qərənfillər ağlayır, düşmənə gülə-gülə, ağla, qərənfil ağla, qərənfillər qoşadı, ikisi baş-başadı, sizdən qalan günləri qərənfillər yaşadı, ağla, qərənfil ağla, qərənfil şəhid qanı, ağla, qərənfil ağla, ağla inlət meydanı, ağla, qərənfil ağla, canlıları qıydılar, tamlar adda qoydular, qanın içib doydular, ağla. Bilməz xəstəliyim var, od vurub gəlmə ilyanlar. O qanlı günləri xatırlayanda, yaş gəli gözlərdən ixtiyar. Hatıca tuş gələn qoçaqlar da var, qadınlar, qocalar, uşaqlar da var. Zərli tankların çayxları altında kəsilmiş ayaqlar, əllər də var. Azadlıq yolunu seçən xalqımız, şəhadət şərbətini içən xalqımız, əlyan silahsız düşmənə qarşı öz şirin canından keçən xalqımız. Nətər sağ vətənin torpaqına daşına, nə çox müsibətlər gəlib başına, o keçən günləri unutmaq olmaz, xərxə həqq olub qan yaddaşınıza. Şəhidlər, gətir gülləsinə qurban gedirsən, gözünü sabaha dikdi şəhidlər, içrəli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümün canına çəkdi şəhidlər. O şənbə gecəsi, o gətir günü, mümkünə döndərdi çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıq diləyimizdə, bir yumruğa döndük o gecə bizdə, yıxıb köləliyə ürəyimizdə, cəsarət mülkünü titdi şəhidlər.